Salam dəyərli müştərilər, bugün sizə Xırdalanda tam mərkəzdə padmayaq qiymətinə təmir ev çəkib sizə təqdim edəcəm. Çox gözəl qiymət təklif olunur, evimiz çox genişdir. Deməli, evimizin giriş qapısıdır, gördüyünüz kimi. Evimizdə son tamamlanma işləri qalıb, tam təhvil verilir alıcıya. 100 kvadratdan ibarətdir, orijinal 2 otaqdan ibarətdir. Deməli, giriş hissəsi gördüyünüz kimi çox geniş koridor hissəsi var. Aboyları və digər əşyalar alınıb, hazırdır. 5 günə, 6 günə alıcıya təhvil verilir. Sanitar qovşaqları ayrı-ayrıdır. Gördüyünüz kimi sanitar qovşağı da olduqca genişdir. Aksesuarlar quraşdırılır. Mənzilimizdə son tamamlanma işləri, spotlar quraşdırılır. Bütün hər şey alıcıya tam təhvil verilir. Qarşıda evimizin belə bir geniş mətbəxi var. Kombinin xətləri quraşdırılıb, aparatları qoyulub. Hazırdır. Kubcalı binadır. Gördüyünüz kimi panoraması mənzilimizin balkon hissəsidir. Qazı, suyu, işığı, bütün kommunallar mövcuddur binamızda. Liftli binadır. 12 mərtəbəli qazlı, liftli, kubcalı binanın 10-cu mərtəbəsində yerləşir. Evimizin yataq otağıdır. Gördüyünüz kimi yataq otağı da olduqca genişdir. Yataq otağından da balkona çıxış var. Dəyərli müştərilər. Bir daha xatırladım. Padmayaq qiymətində satılır mənzilimiz. Çox təcili əlim yandı satışdır. Və mən sizə qonaq otağını çəkib təqdim edəcəm. Qonaq otağı olduqca genişdir. Bazarda, hal-hazırda bu evlərin satış qiyməti çox yüksəkdir. Sadəcə xatırladıram, çox sərfəli qiymət təklif olunur. Dəyərli müştərilər, bir daha xatırladıram, Xırdalanda tam mərkəzdə, Təzə bazarın yanında, Heydər Əliyev parkının yaxın, orijinal 2 otaqdan ibarət mənzilimiz satışa çıxıb. 100 kvadratdan ibarətdir, satış qiyməti 110.000 manatdır. Real alıcı olarsa qiymətdə endirim olacaq. Kubcalıdır, tam alıcıya təhvil verilir. Dəyərli müştərilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı satmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz, tez zamanı çəkib satışa nail olarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun, kanala abunə olub, videoları bəyənməyi unutmayın. Təşəkkürlər, çox sağ olun.